Salam, axşamınız xeyir olsun əziz tamaşaçılar. Mən astroloq Səbur Rəhimli bugün sizinlə gecənin yarı verilişini birlikdə belə deyək ki, sona çatdırmağa başlayacaq. Bugün gəlib çıxmışam Şəkiyə, bu doğma gözəl Şəkiyə və mənə təklif elədilər ki, bugün bu verilişi sizinlə birlikdə mən aparım, sizlə təmasda olum. Çox gözəl mövzumuz da var, məhəbbət mövzusudur. Məhəbbət mövzusudur. Bu gecənin yarı verilişi, mən həmişə Şəkiyə gələndə, regionlarda olanda, yəni baxa bildiyimiz regionlarda olanda həmişə izləyirik, maraqla izləyirik. Yəni gecə yuxusuz qalmağa dəyər bu verilişə baxmaq üçün. Və bugün məhəbbətdən danışacaq. Çünki məhəbbətə hər bir insanın, hər bir fərdin müxtəlif yanaşma forması var və sual da belə qoymaq istəyərdik ki, xüsusən də gənclərimizə, bizə baxan tamaşaçılarımıza, sizcə Leyli məhəbbət, Leyli və Məcnun məhəbbəti bugün varmı? Daha doğrusu, Leyli və Məcnun sevgisi hələ də qalırmı? Buna razılaşan da ola bilər, razılaşmayan da olur. Hər halda fikirlər, gənclərimizin xüsusən də fikirləri bizim üçün maraqlı olar. Buyurub baxa bilərsiniz, yəni izləyə bilərsiniz. İndi bir klipə tamaşa edək, gözəl bir klipə baxaq, ondan sonra mövzumuzu davam elətdirərik. Bəli, deməli, belə gözəl bir Dima Bilandan klipə tamaşa elədik. O da sırf məhəbbət mövzusundaydı. Telefonumuzu xatırlatmaq istəyirəm. Deməli, zəng eləyən tamaşaçılar canlı sualla bizə müraciət eləyə bilər. 0244-4-11-99. Yəni, o həmin bu sualımıza, əvvəlcə, bayaq dediyim, Leyli və Məcnun sevgisi hələ də qalırmı? Əslində, çox maraqlı sualdır. Buna istəyərdim cavab versinlər və kanals.az vasitəsilə də bizə suallar, SMS-lər göndərə bilərlər. Biz onu cavablandıra bilərik. Yəni, həmin o saytdan da canlı izləyə bilərlər bizi. Məhəbbət haqqında çox şairlərin, çox mütəfəkkirlərin fikirləri var. Bizim gözəl şairimiz Məhəmməd Füzulidən bir beyt xatırlatmaq istəyirəm. Onun bir beyti var, yəqin çoxları bilir. Pəmbəy dağ cünun içirə nihandır bədənim, diri olduqca libasım budur, ölsəm kəfənim. Ola bilər belə adi qaydada onu çoxları anlamır. O vaxt, o dövrdə kim dəli olurmuş, havalanırmış, ona dağ vurub pambıq yapışdırırmışlar. Və Füzuli deyir ki, mən məhəbbətdən o qədər dəli olmuşam ki, bütün bədənim pambıqdır. Yəni, diri olduqca paltarım da öləndən sonra olacaq kəfənim. Yəni, Füzuli qədər məhəbbəti gözəl çatdıran olmayıb bizə. Çoxlar yazsa da bu barədə. Mən özüm, ixtisasım astrologiya olduğu üçün bu bürclərin məhəbbətindən həmişə maraqlanmışam, məşğul olmuşam. Bəzi insanlarımız var ki, görürsən, sırf bürclə ailə qurmaq istəyirlər, sırf bürcə görə filan bürclə filan bürc tutur, tutmur, mənə müraciət edirlər. Mən deyirəm, yox, bu bürc doğrudur, bu haradasa 30-40% rol oynayır, amma əsas sevgi sevgi olmalıdır, ürəkdən gələn sevgi olmalıdır, ruhların sevgisi olmalıdır. İnsan özünün, necə deyim, o sevgiyə olan tələbatını ödəmək üçün onun təfəkkürü olmalıdır. Bu barədə danışarıq, mən istəyərdim növbəti bir klipə də baxaq və zəngləri gözləyirəm. Mən özüm danışmaq istəmirəm, istəyirəm tamaşaçıların sualı gəlsin ki, mən onu cavablandıram. Yenə də məhəbbət mövzusunda gözəl bir klipi izləyək. Bəli, deməli, bir gözəl klipə də tamaşa elədik. Bir daha nömrəmizi xatırladıram. 0244-4-11-99. Bu nömrə ilə zəng edib bizə suallarınızı ünvanlaya bilərsiniz. Yəni, məhəbbət, sevgi haqqında fikirləriniz nədir, nə düşünürsünüz, hansı fikirlər razılaşırsınız, yoxsa xüsusən də bizim sualımız Leyli və Məcnun sevgisi hələ də qalırmı? Bu suala cavab verməyinizi çox istəyərdim. Bayaq klipdən əvvəl astrologiyadan danışırdıq, astrologiyada sevgi. Zaman-zaman, yəni 12 min illik tarixi olan astrologiyada bu barədə müxtəlif astrologlar, müxtəlif tarix şəxsiyyətlərinin öz fikri olub. Məsələn, belə qənaət var ki, od ünsüründən olanlar bir-birini daha yaxşı başa düşür. Yəni, od ünsürü qoç, şir, oxatandır və ikinci yardımcı bürç kimi hava ünsürlərdir. Əkizlər, tərəzi, su tökəndi, dolça da deyirlər.
Yəni bunlar daha çox bir-birini anlaya bilirlər. Və sonrakı dövrə gəlir torpaq və su ünsürlər. Torpaq da xatırladım ki, buğa qız, oğlaq bürcüdür, suda xərçəng, əqrəb, balıqlar bürcü. Yəni o ikinci adını çəkdiyim cütlüklər bir-birini daha yaxşı anlayırlar. Və od və hava ünsürləri də bir-birini. Yəni güya odla su evlənsə, bir-birini sevsə ziddiyyətli olur. Bir-birini anlaya bilmirlər. Amma mən bununla tam razı deyiləm. Çünki müşahidə eləmişəm. Yəni tək astrologiya deyil. İnsan təfəkkür tərzi, yaşadığı mühit, böyüdüyü ailə, aldığı təhsil, özünün təfəkkürü, yanaşma tərzi. Məsələn, bu şeylər insanı daha çox bu sevgiyə layiq bilir və həmişə mən bir söz deyirəm, bu Titanic filminə yəqin ki baxmısınız. Titanic filmində o axırda axırda oğlan dünyasını dəyişir, qız qalır. Əgər onlar ikisi də qalsaydı bir-birinə məhəbbət o qədər böyük olardı ki, yəni bürç orada rol oynamazdı. Yəni onlar birləşdən hadisə böyükdür. Deyəsən tamaşaçı zəngimiz var. Buyurun. Alo. Bəli, alo, salam əleyküm. Salam əleyküm. Zahar bəy, Zahar bəy sizdə? Salam əleyküm, çox sağ olun bizi xəttə qoşduğunuz üçün. Buyurun. Yəni bizim də sevdiyimiz olubdur, amma ki bizi həqiqi sözüm, yəni sevirik, amma o bizi sevmir. Bir dənə ona mən maraqlı gəlmək istəyirəm ki, niyə görə bizi Allahdır sevmədi? Hə, çox çətin sualdır. Sevgi varsa deməli o sevgi qarşılıqlı olmalıdır. Ya siz öz sevginizi ona doğru dürüst çatdıra bilmirsiniz, ya da hansısa başqa bir forma var. Yəni sevgi adətən bir tərəfli olmur. Sevgi bir tərəfli olmur. Sevginizi bir üzə versəz, bəzən indi elə bir dövrdür ki, insanlar o sevgiyə tam inana bilmirlər. Amma hər halda siz xəttəsiz hələ? Bəli, bəli. Yəni siz öz sevginizi etiraf eləmişsiniz ona? Bəli, sevgimizi etiraf eləmişik, amma ki o bizə axıra yoxdur, nəsə problem oldu. Axıra yaxın, əvvəl qarşılığını verib də belə çıxır. Bəli, bəli. Onda yenə davranış məsələsidir. Burada nəsə başqa şey var. Ortada nəsə qarşılıqlı inamın zəifləmə məsələsi var. Bu inam nədən zəifləyir? Bax, onu tapmaq lazımdır. Amma mən belə düşünürəm. Mənim xahişim bu olar ki, bir dənə İsmail Yəqin nədəsə mahnı. Hansı mahnı? Hə. İsmail Yekadan. Olar. İndi əsas o musiqini verən mütəxəssislərimiz yəqin ki verişin sonuna qədər onu tapıb sizə təqdim edəyərlər. Hə, elə sualdan sonra istəyərdim bir növbəti bir klipə baxaq. Biraz ona qədər də tamaşaçılarımız istəyirəm aktiv olsun. Mən Aydil də bir dəfə gəlirəm. Gərək aktiv olaraq ki söhbət eləyək, canlı söhbət eləyək. Buyurun. Bəli, bir-birindən gözəl mahnılar dinlədik. Hər şey gözəl, hər şey rahatdır. Yenə bir daha nömrəmizi xatırladıram. 0244-4-11-99. Zəng eləyib. Nəinki həmin o, yəni ekranda da görəcəksiniz birazdan. Görürlər, bəli, görünür artıq. Zəng eləyib bizə qoşula bilərsiniz. Yəni təkcə bu sualla, məhəbbətlə bağlı mövzulardan getmir söhbət. Ümumiyyətlə, indi hər saat gələ bilmirəm bura. Yəni gəlmişəmsə, yəni astroloji proqnozlardan, ümumiyyətlə astrologiya ilə bağlı kim maraqlanırsa sual verə bilər. İstənilən suala bildiyimiz qədər, bildiyimiz çərçivədə cavab verə bilərik. Yəni istənilən astroloji baxımdan, bürclərlə bağlı nə sual olsa onu cavablandırmağa hazıram mümkün qədər. Belə, deməli mən bir şey fikirləşirəm həmişə. Məhəbbət haqqında danışanda o əfsaniyə çevrilən, nağıllara çevrilən, qəhrəmanlıq kimi göstərilən məhəbbətlər daha çox faciəvi məhəbbətlərdir. Məsələn, Leyli və Məcnun deyirlər. Leyli və Məcnun bir-birinə qovuşmuyub əslində. Ona deyirlər ilahi məhəbbətdir. Ondan sonra deyirlər Romeo və Cüliyyətdə yenə eyni şeydir. Əsli Kərəm, Fərhad və Şirin, nə bilim, son illər gənclərimizin qeyd elədiyi 14 fevral müqəddəs Valentin günü, o da qovuşa bilməyib. Nəyə görə bunu belə deyirlər, mən bilmirəm. Bəlkə də əl çatmaz olduğuna görə onu bu qədər böyük məhəbbət elan ediblər. Bizim bir gözəl şairimiz var, Allah rəhmət eləsin, adını çəkmək istəməzdim müəyyən səbəblərə görə. Deməli, o
uşaq vaxtı, gənc vaxtı gəlib anasına deyib ki, mən filan qızı sevirəm. Hava qış olub, indiki kimi yanvar ayı olub. Deyiblər, deyib anası, sən onu doğrudan sevirsən, deyib, hə, deyir, doğrudan nəylə sübut eləyə bilərsən, deyir, nəylə istəsən, eləyim, amma sən ona elçi get. Evdə soba yanırmış, qaynar isti, deyib, əlini qoya bilərsən onun üstünə, deyib, qoya bilərəm. Qoyub əlini yandırıb, deyib, anası deyəndən sonra çəkib. Sonra deyib, çıx qarda, dur, ayağı yalan, dur, görüm, o qızın sevgisinə dura bilərsən, gedib durub. Durandan sonra çağırıb anası, deyib, bilirəm, sən onu sevirsən, amma sən ona qovuşma. Deyir, niyə? Deyir, çünki sən şairsən, sevgi qoy səni yandırsın ki, gələcəkdə böyük şair olasan. Adam ilk sevdiyinə, ən çox sevdiyinə qovuşmamalı. O, onun anasının məntiqidir təbii ki. Yəni, bəlkə də o, ona qovuşsa, sadələşərdir, adiləşərdir məhəbbət. Amma gəlib biz elə eləyək ki, məhəbbətimiz adiləşməsin. Məhəbbət çünki elə bir ilahi qüvvədir ki, mən deyərdim ki, yəni mən səbuhi kimi öz fərdi fikrimdir ki, Allahdan sonra ikinci dərk olunmaz qüvvə məhəbbətdir. Bəzən indi hər halda müsəlman ölkəsiyik, Ramazanda Qədir gecəsi bəzən tənbəli yeri oyaq qalmaq, amma sevdiyimiz qız üçün günlərlə oyaq qala bilərik. Ondan sonra indi mənə işarə elədilər ki, Ayanın Leyli və Məcunun mahnısı gəlir, klipi gəlir. Ona qulaq asaq, sonra bu mövzunu davam eləyərik. Amma zəng eləmirsiniz, mən də tək qalmışam burada. Gərək ünsiyyət ola. Buyurun, klipə baxaq. Qəşək klip idi. Bir daha nömrəmizi xatırladıram. 0244-4-11-99. İndi bu klip gedən Ərəfədə Sevinç xanım adlı bir nəfər zəng elədi. Buğa bürcü haqqında soruşmaq istədi. Soruşdu daha doğrusu. Yəqin ki, proqnozla bağlı soruşmaq istəyir. Buğa bürcündən olanlar üçün 2013-cü il ötən 2 ildə çəkilmiş əziyyətin bəhrəsinin görülməsi ilidir. Qısaca olaraq onu deyim. Xüsusən də martın birinci yarısında, yəni daha doğrusu ikinci həftəsində, təxminən Qadınlar Bayramından sonra. Yəni həmin Ərəfədən artıq aktivləşmə dövrü başlayır. Ötən 2 ildə, 2011 və 12-ci illərdə həyata keçirə bilmədiyi, lakin daima çalışdığı planlarını həyata keçirə bilər. Yəni konkret proqnoz dedi, ona görə bunu deyə bilər yalnızca. Hə, mən çox istərdim zənglər gəlsin, danışaq, cəmi 2 zənglə kifayətlənmək azdır. Gözəl kliplərimiz var, mən amma klipdən daha çox istəyərdim, klip həmişə görürük, söhbət edirik, canlı ifalara qoşula. Bir nəfərdə var, qız bürcü haqqında soruşur. Qız bürcü haqqında zəng gəlib, mən dedilər. Qız bürcü haqqında onu deyəm ki, ilin birinci yarısı bir qədər pasiv Ərəfədir. Yəni, tək başına hansısa işin öhdəsindən gəlmək biraz çətin olacaq. Yaxşı olar ki, ya məsləhətli bir iş olsun, ya əgər fəaliyyət biznes sahəsidirsə, mütləq o şərik iş görmək, müştərək bir yerdə çalışmaq lazımdır. Yoxsa bir qədər çətinlik olar. Yəni, hansısa o götürdüyü planları, həyata keçirmək istəyir planları tək başına belə deyək ki, enerjisi yetməyəcək. Ona görə lazımdır ki, ya məsləhətləşələr, ya şərikli işlər görələr. Zəngimiz var deyəsən. Alo? Alo, Səbuhi bəy, axşamınız xeyir. Axşamınız xeyir. Xoş gəlmişsiniz çəkimizə. Sağ olun, sağ olun. Salamlayırıq sizi. Sağolun, mən də salamlayıram sizi. Sizə belə bir sualım var idi. Qız bürcüyü haqqında ümumiyyətlə ilk olaraq nə deyərdiniz? İlk sualım belə olardı. Qız bürcü dedim. Yəni, ilin birinci yarısı bir qədər pasivdir, ikinci yer. Ümumi, və il nədir sizdə? Hansı ildənsiniz? Meymun ili. 1992. Aha, meymun ili. Bəli. Meymunla ilan biraz bilirsiniz ki, yola getmir. Qarşıdan ilan ili gəlir. Əslində, əsl ilan ili fevralın 10-unda başlayır, astronomik il. Bəzən elə bilər, yanvarın bir sadəcə təqvim dəyişir. İlanla meymun yola getmir, amma qəribət ki, ilanla meymun da çox rastlaşmır. Yəni, onlar mümkün qədər bir-birinə mani olmurlar. Yəni, bu qarşıdan gələn ilan il o astroloji xarakteristikasına görə sizə o qədər də belə deyək ki, maniyələr yaratmayacaq. Deməli, burada birbaşa baş verən situasiyalar, hadisələr sizin öz iradənizdən asılı olacaq.
belə deyək ki, hansı addımı atsaz, ona uyğun da onun nəticəsini görəcəksiniz. Amma yenə deyirəm, ilin birinci yarısı bir qədər pasivdir. Tək başına hansısa işi görmək olmaz. Mövzu ilə bağlı istəyərdim, bax, gəncsiz, doğum vaxtınızdan, elinizdən bilindiyi kimi. Sevgiyə münasibətiniz necədir? Bax, Leyli və Məcnunun məhəbbəti indi varmı, hal-hazırda qalırmı? Ümumiyyətlə, fərd kimi istəyərdim sevgiyə münasibətiniz? Sevgiyə münasibətim belədir ki, mən o tərəfdən qəbul eləyə bilmirəm ki, bəzən gənclərimiz bürclərim uyğun gəlməz deyə öz sevgilərindən vaz keçirlər, yəni bürclərə əsaslanırlar ki, mənə sənin bürcün uyğun gəlməz və bürcümüz uyğun olmadığı üçün ailə qurmuruq. Yox, o əslində düzgün deyil. Mən əvvəldə də dedim, bürc, əgər belə sevgini 100% götürsək, onun cəmi 30%-ını rol oynayır. Amma o 70% qıraqda qalır axı. Onu, yenə deyirəm, birinci mənə müraciət edəndə, mən indiyə qədər, yəni 20 ilə yaxındır bu işlə məşğulam, heç kimə deməmişəm, sənə filan bir işlə filan bir iş tutar, tutmaz. Zarafatdan deyirəm, tutuzdursan tutar. Amma əslində, yəni bunun tərbiyə aldığı tərbiyə var, bölgələr var. Tutaq ki, biri Laçınlandı, biri Zakatala'dandı. O reliefin özünün insanda formalaşdırdığı belə deyək, rüşeymlər var, yanaşma tərzi var. Hər bölgənin özü. Hər bölgənin özü. O demək deyək, indi qarışır adətən, indi Azərbaycanı hamımız eyni xalqıq, eyni millətik. Amma hər halda o adaptasiya olmaq məsələsi var ki, uyğunlaşma məsələsi. Yəni bu bürç, mən bir mütəxəssis kimi deyirəm ki, 30%-dən artıq rol oynamır. 30% tutaq ki, məsələn deyir, bayaq əvvəldə dedim, odun sürü ilə odun sürü evlənsə, deyir, belə şahanə bir nikah olur. Bəs məgər boşanmırlar odun sürü olanlar. Bəli. Yəni bu, yaxud da su və mən o qədər adam tanıram, biri odlu, biri sudur. Tutaq ki, biri qoşdu, biri balıqlar, ömür boyu xoşbəxt, rahat yaşayırlar. Siz o yenə insan, məhəbbət nədir əslində? Mən zarafatla deyirəm, bir-birini yola vermək, yəni güzəşdə getmək. Bəli. Bir-birini nə qədər insanlar güzəşdə getsə, bir-birini bilirsən ki, bunun xasiyyətində bu kimi neqativliklər var. Onu güzəşdə getsən, bacardığın qədər qarşısını ala bilməsən də, razılaşmağa çalışsan, barışmağa çalışsan, o da səndə onu eləməlidir. Bu, bir-birini yola verəndən sonra artıq doğrudan da bu məhəbbət yaşanır. Amma sizin özünüz, bürcü qoyuram qırağa, sizin özünüzün bürçsüz, sevgiyə münasibətiniz mənim üçün maraqlıdır. Sevgiyə münasibətim yaxşıdır, müsbətdir, düzdür. Tək qız oğlan sevgisi deyil, eyni zamanda ətrafımızda olan insanlara da sevgilərimiz var. Hansı ki, onlar bizim valideynlərimizdir, dostlarımızdır, yaxınlarımız, tanışlarımızdır. Onlara da biz sevgi göstərməliyik. Hər hansısa bir bitkiyə də adicə sevgi göstərəndə onu, mən bildiyimə görə insanda hiss eləyir ki, hə, sahibi onu sevir və o daha da yaxşı yaşıllanır, daha da yaxşı böyüyür, inkişaf edir. Ümumiyyətlə, sevgi hər bir şeyə qayğı göstərmək daha yaxşıdır və belə sevgi qayğı göstərdikdə də, müsbət düşündükdə də mənə elə gəlir ki, insanlar da uğurlu olmağa daha... Bəli, o bizim yurdumuzun Peyğəmbəri Zərdüş əleyhissalam bir sözü var, deyir, xeyrxalq fikir, xeyrxalq söz, xeyrxalq əməl. Bu üçü olarsa insanda... Bəli, uğurlu insan. Uğurlu olur. Əslində, sevgi nədir? Mən öz düşüncəmə görə sevgi könüllü kiməsə enerji vermək deməkdir. Bəli. Könüllü, yəni heç bir təmanla olmadan, heç bir, yəni bu dünyada yenə Zərdüş Peyğəmbər deyirdi ki, ən dəyərli şeylər hələ pulsuzdur. Yəni sevgidir, dostluqdur, vicdandır, müsbət düşüncələr, bunlar pulla alınmır. Əgər pulla alsa artıq o doğrudan da sevgi deyil. Yəni o sevgi verirsən könüllü olaraq, qarşındakına. Yəni onun da əvəzini istər-istəməz insan alır. Təmənnasız olaraq sevgi verir və alır. Başqa bir sualınız var mı? Xeyr, sadəcə olaraq son olaraq sual vermək istəyərdim ki, düzdür, belə şeylərə daha çox üstünlük vermirəm. Ümumiyyətlə, mən qız bürcü olduğum üçün, belə deyək, xarakterim qız-oğlan fərqi olmadan hansı bürclən daha yaxşı uyğun gələrdi? Hə, bu o 30% deyə aiddir, həmin 30% deyirəm. Bəli. Yəni qız torpaq ünsürlüdür. Əslində qız bürcü torpağı deyil. Torpağı çox sevirəm, bitki becərmək. Yox, onu demirəm. 4 ünsür var bürclərin adı. Od, su, hava, torpaq. Bəli. Yəni qız bürcü, əslində yenə deyim, o qız bürcü deyil, ilahə bürcüdür o. Çünki onun əgər şəkilində baxımsızsa qanadları da var. Bəli. Deva, Rusçadan görə deva, amma qız demək deyil, devuçka demək deyil də, yəni deva mələk deməkdir. Deva Maria necə deyilir, mələk Məryəm. Yəni onun kimi bir şeydir, yəni bu mələk bürcüdür.
buğa, qız, oğlaq. Bunlar torpaq ünsürlüdür. Və klassik astrologiyada göstərilir ki, torpaq və su ünsürlər bir-birini daha yaxşı anlayırlar. İzdivacı daha yaxşı olur. Yəni, su ünsürlərdə xərçəng, əqrəb, balıqlar, bayaq dedim. Bu adamlardan daha yaxşıdır. Amma yenə də deyirəm, bunu günah eləməyək. Yəni, bütün insanları Allah yaradı və hamısına müsbət xarakteri verib. Sadəcə bu astrologiyada bir qədər onu psixoloji cəhətdən araşdırıb, ortalığa çıxardıblar ki, müşahidədir əslində bu, elmə söhkən verir. Müşahidə göstərir ki, torpaq və su birdir, od və hava birdir. Bəli. Yəni belə, başqa sualınız yoxdursa... Xeyr, çox sağ olun, bizim şəkiyə qonaq olmuşsunuz. Yenə də sizi görməyimizə şad olardı. Sağ olun, sağ olun, çox sağ olun. Hə, məncə klipin vaxtıdır, baxaq. Hə, belə, gözəl bir, bu da gözəl klipdir. Bugün nəsə seçmə kliplərə baxırıq deyəsən, hamısı məhəbbətə aid. Daha doğrusu, böyük əksəriyyəti məhəbbətə aid. Bir daha nömrəmizi xatırladıram, 0244-4-11-99. Çox istərdim ki, bax, bayaq xanım gördünüz necə gözəl belə ünsiyyət qurdu. Aha, deyəsən sözümüz həyata keçdi, zəng var. Alo? Alo. Gecən xeyr, Səbu müəllim. Salam mələkim. Görəm, boydan zəhv vururam sizə. Nə gözəl. Mən bu əqrəb bürcündən bağlı sizdən öyrənmək istəyərdim. Nə öyrənmək istəyirdiniz konkret? Yəni, bu il nə gözlənir, əqrəb bürcünə? İliniz nədir? İlim bilmirəm ki. Neçənci ilsiniz? 1985. 85, 300 ili. 300 ili. 300 ili ən çalışqan illərdən biridir, zəhmət keçdi, yəni istənilən, belə orta əsrlər astroloqlar deyirdi ki, 300 ilində doğulanları bir səhraya atsan, onlar imarət ucaldarlar. Yəni işdən qorxmayan insanlardır. Amma 300 ili nə qədər təmkinlidirsə, əqrəb bürcü bir o qədər çılğındır. Əqrəb bürcü yeganə bürcü ki, istənəndə əlinə nə keçirsə sındırır, daha çox, demirəm bütün əqrəblər. Amma o deyir, əsəb olsa da ürəkləri təmizdir. Əsəb olsa da ürəkləri təmizdir, qohum canlıdırlar, ailə canlıdırlar, daha çox. Yəni, belə müşahidə olunur. Bu il əqrəb bürcündən olanlar biraz çətinlik olur. Xüsusən də ilin ilk 3 ayı, yanvar, fevral, mart. Hal-hazırda siz, hətta ötən ilin noyabrından, belə deyək, o hər bir bürcdə müəyyən dövr olur ki, qara zolaq deyirlər, çətin bir situasiya. Ötən ilin, 2012-ci ilin noyabrından, noyabr, dekabr və buradan da 3 ay. Yəni, fevral və mart. Bu 5 ayda onların buraxdığı səhvə görə, yanaşma tərzindəki problemlərə görə onlar həmin o zolağa düşürlər. İndi kimsə onu daha ağır hiss edir, yanaşma baxış bucağına görə. Kim onu yüngül qəbul edir, kimsə onu ağır qəbul edir. Yəqin ki, siz ağır qəbul edəmişsiniz ki, hətta zəng eləmək məcburiyyətində qalmışsınız. Amma hər halda sizə xilas yolunu deyim. Siz kimlənsə mübahisə aparanda, yaxud da nəyəsə müzakirə edəndə, birinci onu dinlənməlisiniz. Bu dövrdə sizin dinlənməyiniz biraz zəifləyib. Yəni, ancaq o sözünüzü deyirsiniz. Elədir, amma qarşısını almaq lazımdır. Məsələn, mən həmişə haqlıyam, mən deyən olmalıdır. Yəni, qarşı tərəfin obyektiv fikirlərinə, real yanaşmalarına siz də hörmətlə yanaşmalısınız. Yəni, tək siz deyilsiniz. Yəni, hər bir fərd müstəqil, bərabər hüquqludur. Ola bilər hətta, mənim özüm şəxsən, ola bilər 6 yaşında bir uşaq olur, nəsə bir ağıllı söz deyir, mən bütün fikrimi, bütün planımı dəyişə bilər. Nə olsun uşaqdır? Amma bizdə biraz, bizim ümumiyyətlə, millətdə var uşaqdır, fikir vermək, uşaqdır, nə bilim, onunla başa düşür, nə qanır, belə bir sözlər deyirlər. Gəlir, ona yanaşmayaq, o cür yanaşmayaq. Ola bilər Allah da ona elə bir ideya verər ki, həmin məqamda bütün axsaqqal adamların da fikirlərini alt-üst eləyə bilər, müsbət mənada. Yəni, xətayının uşaqlıq dövrünü oxusuz, o cür uşaq olub. Şahsımal xəta, elə bir sözlər, elə bir ifadələr işlədib ki, hamı baxıb ki, bundan nəsə olacaq. Yəni, ona görə də, yəni, kim olur olsun, əşi, arvat sana otur arvat yerində, bizim ənənəvi milli yanaşmamız var. Əşi, sən belə, siz elə yanaşmayın. Hər şeyə bax, bugündən mən inanıram ki, özdə bax, bugün artıq həftənin ikinci gününə keçmişik.
Marsdır. İkinci gün Mars idarə edir. Marsda Əqrəb və Qoç idarə edir. Sizin öz gününüzdür. Bax, bu gündən başlayın, səhər durursunuz, vəssalam. Mən bu gün dəyişirəm hər kəsə hörmətlə. Sevgi vermirsiniz və əvəzində sevgi istəyirsiniz. Sevgi verməlisiniz ki, bayaq veriliş boyu danışdıq. Həmin o sevgini aydın. Də alasınız. Deyir, nə əkərsən, onu biçərsən. Amma bizdə görsən, heç bir şey eləmir, oturur, nəsə gözləyir. Necə ki, bəziləri var, deyir, elə ruzi duası yazım üstümdə qoyum, işləməyim gələcək. Elə olmur axı, gərək bir sən də hərəkət eləyəsən, o da biraz enerji verə. Yəni, siz də bax belə yanaşın, səsinizdən mülayim adama oxşayırsınız. Nə qədər deyirsiniz, nəsə bir yan? Yox, biraz də əsəb var, olur insanlıq də. Bir də sizin bu mövzunuzla bağlı fikir bildirmək istəyirdim. Buyur, buyur, buyur. Mənim fikrimcə, o Leyli və Məcnun sevgisi məncə yoxdur indiki zamanda. İndiki zamanda belədir ki, xanımlar məndən inciməsin bu sözümə görə. Hı-hı. İndiki zamanda əsas puldur. Abi, mənə elə gəlir ki, xanımlar elə düşünür. Yəni ki, pullu, paralı, yəni bəy olsun, sevgi də onda olsun. Yox, sevgi olur, amma mən tam razı deyiləm sizlə. Siz bütün qadınları tanımırsınız axı. Bütün Azərbaycandakı qadınları, yaxud da kişiləri, yəni hamı deyir. Bir siz, bir klasik yanaşma var, deyir, bir nəfərin hətta 20 dəfə məhəbbət oxud daşa dəysə də, onun ixtiyarı yoxdur deyək ki, məhəbbət boş şeydir. Yəni, bizdə bir də anlam var ki, ana müqəddəsdir də. Hətta o zibilliyə atılan uşaq da, o yetim xananın həyətinə atılan uşaq da deyə bilməz ki, ana müqəddəs deyil. Ən az o bətində qaldı 9 ayda. Amma siz oğlanla, xanımla bəyin münasibətini dedim. Yox, başqa sevgilər demədim ki. Yox, aydındır. Amma yenə də hər kəs istəyər ki, çətini çəkməsin. Amma sırf pula görə gedən razıyam, çoxdur. Çoxdan yəni, indiki nümayiş zamanda bizim xanımlar ən çox pula üstünlük verirlər. Mənə elə gəlir. Sizin gördüyünüz, müşahidə elədiyinizdir bu hər halda. Amma mən tamam başqa başqa formada görmüşəm. Məncə sağollaşaq. Bütün görən boya salamımı yetirirəm. Doğmalarım əzizlərimdir. Uğurlar olsun. Həmişə o Qul Əsgərov rəhmətliyin bir mənası var. Deyir, sev ki, sevən mərd olar. Bəzən o səhv deyir, sevgi sevən mərd olar. Amma yəni, sevdikcə insan mərdləşir, kişi kişiləşir, qadın qadınlaşır. O sevgini ucuzlaşdırmayaq, sevgiyə daha böyük dəyər verir. Mən yenə deyirəm, Allahdan sonra ikinci dərk olunmaz amil məhəbbətdir və məhəbbət deyəndə də krif düşür yada. Gəlmir, gözə kripə baxaq. Qəribə kripdir, qəribə sözləri var. Məhəbbət xilas eləmək lazımdır, onun uğrunda ölürüm demək biraz. Hər halda, hər şairin öz yanaşma tərzi var da, bilmirəm. Bir daha nömrəmizi xatırladıram, 0-0-244-4-11-99 zəngimiz var. Şəkidən Kənan bəy. Buyurun Kənan bəy. Gecə olsun, sağ olun mənə. Salam. Hoş geldiniz, hoş geldiniz. Çok sağ olun. Həqiqətən çok şad olduq. Yani çok maraqlı bir verilişdi bu gecənin yarı verilişi. Mən demək olar ki, hər gün izləyirəm. Mən öz bürcüm haqqında bir-iki məlumat bilmək istəyirdim. Əkizlər bürcüyəm, 1984-cü il. Sıçan ili. Bəli. Sıçan ili, Əkizlər bürcü. Hə, oldu. Amma xəttə qalın, söhbətimiz də olacaq inşallah. Buyurun, işləyirəm. Proqnozlar, bax, indi fevral, yanvar biraz çətin dövrüydü sizin üçün. Yanvar, fevraldan, fevralın harcısa 6-sından, 7-sindən, təxminən 6-sından sonra dönüş gözlənilir. Amma aktiv olmaq lazımdır sizə biraz. Aha. Biraz pasivləşmişsiniz, belə deyək. Biraz o nəyi necə başlamaq, o Qurtlar Vadisi filmində deyirik, doğru zamanda doğru qərar vermək. Aha. Və doğru yerdə olmaq. Bax, bu prinsipə riayət edin. Sizin o hər kəsin bir kodu var, hər kəsin bir yanaşma tərzi var, yanaşma kodu var. Sizin də kod budur. Belə deyək ki, bundan çıxsaz istədiyiniz o bəhrəni əldə edə bilərsiniz. Yalnız bu il xatırladığım qədər sabah proqnoz, xüsusi olaraq proqnozlardan verilişlərimiz olacaq elə bu kanalda. Amma səhv eləmirəm, yalnız iyul ayı bir qədər çətindir sizə. Yanvar və iyul. Aha. İlin qalan dövrü çox gözəldir. Yəni, bərbaşdan deyim, sizə və digər əksilə bürcündən olanlar üçün yaxşıdır. Aha. Yəni, eşitsinlər. Belə, mövzumuz haqqında nə deyə bilərsiniz? Leyli və Məcnun sevgisi qalıb. Valla demək olar ki, qalıb. Yəni ki, istərsiniz, istək də var, sevgi də var.
Əvvəllər yenə valideynlər ortada nəsə bir problem çıxarardı. İndi elə gəlir ki, həyatda bir də problemlər çıxır. Yəni, müəyyən şeylər, çox şeylər gəlir başı bağlanan maddi problemlərə. Yəni, çox şey var. Amma belə desək, yəni, qalıb. Yəni, istək qalıb, sevgi qalıb, hörmət qalıb. Nə bilim, mən belə deyirəm ki, qalıb. Tam razıyam. Yəni, bir bağlıca problemlər olur, o da indi bir çəkid dövrü kimi bir şeydir. Yo, aydındır, aydındır. Yəni, o... Siz qədim dövrdə heç görsən oğlanla qız bir-birini hətta görmürdü, evləndirirdilər, amma o nə onları saxlayırdı, ayrılmırdılar. Bax, bunu indiki gənclərə təlqin eləmək onları lazımdır. Onları o saxlayırdı ki, bir də çıxmasın. Hər iki tərəf arasında olan böyük-kiçik hörməti. Bəli. Yəni, heç biri öz ailələrinin başını yerə soxmamaq üçün. Yəni ki, hər Baba, mən onu eşitmək istəyirdim. Yəni barışmaq, sadəcə taleyinlə barışmaq, yəni mən bura gəlmişəm, bəli. Burada. Məni birdən müraciət eləyirlər, görsən, tələbələrdir də, bəzən görsən tələbə olur, qızlar. Danışırlar, özdə ziyalıdır, tələbəsə ziyalıdır təbii ki, deyirəm, yəni, birisiz necədir, hələ sevdiyi adam yoxdur, deyir, sabah el o, mən istəyirəm el olsun ki, sabah boşananda heç olmasa ev olsun, heç olmasa sabah boşananda bir otaqda mənə qalsın, hələ oğlan yoxdur. Deməli, bu artıq sizdən qabaq yox, görən boydan zəng edən qardaş dediyi kimi, yəni maddiyatı da fikirləşirlər, amma eləsi var, tələbədir, məsələn, 5-ci kursda oxuyur, artıq qutarmaq üzrədir. Deyirəm ki, bəs sevgiyə görə sizə desələr işləməyin, universiteti atın, atarız, deyir, hə, mənim üçün ailə hamıdan, hər şeydən vacibdir. Çünki ətrafda görür ki, biraz o ailələr getdikcə pis vəziyyət. İnsan hər şeylə qani olur, məsəl üçün, elə bir qız da var, oğlan da var ki, yəni öz şəraiti ilə, öz hər bir şeylə qani olur. Yəni hər şeyə dözür, səbir eləyir, yəni sabahçı günlə çox böyük ümidlə yaşayır ki, yəni sabah hər şey dəyişə bilər. Məsələn, bir dəqiqədən sonra hər şeydə insan da var ki, sırada gözünün qabağına gətirir ki, yox, sabahla bu adam işləməsə, bir şey eləməsə, mən nə edəcəm, belə deyəcəm. Yəni, belə problemlər çoxdur. İndiki zamanda da demək olar ki, çox rastlaşmaq olur. Həzrət Peyğəmbərimiz deyib ki, hələ baş verməyən bir şey haqqında qorxmaq yaxud da sevinmək axmaqlıqdır. Gərək kimlərsə inciməsin. Yəni hələ baş verməyibsə, birdən belə olar, birdən belə olar, birdən olmur. Onu insan hələ bilmir. Yəni sevgi məncə siz indi insanların çoxusu bəlkə o qədər o sıxıntılı dövr keçirlər. Ona görə hamısı kəsə yolundan və rahat keçmək istəyir. Tamam, mən belə başa düşürəm ki, sevgi məsəl üçün 23 yaşa kimi məsəl üçün ola bilər. Yəni 23-24 belə gəncliyin çılğın vaxtlarında. Yəni kimisə sevərsən, alınar, ailə qurarsan. Yuxusuz gecələr. Alınmasa, amma 24-25 yaşdan sonra uşa sən ailə qurursan, ortada hörmətə qurarsan. Və o, mən də razıyam. Oradan da yarana bilər sevgi, yəni ki, belə bir şey. Ancaq mən belə başa düşürəm, 24-25 yaş uşu maksimumdur ki, yəni kimləsə sevə bilərsən və həmən sevdiyin insanla ailə qurarsan və əbədi olaraq xoşbəxt yaşayarsan, yəni belə. Bəli, çünki 25 yaşdan sonra insanda elə bir, belə deyək, dünya görüşü dünya görüş formalaşır ki, artıq insanların eybini asanlıqla görür və sevgi barəsində qarşılaşdığı adamda bir növ eyb axtaran kim olur. Görsən, 25 yaşdan keçəndə, 30 yaşdan keçəndə görsən, xeyli müddət onu bərpa eləyə bilmir. Eqaistləşir də bir söz mənim sağ. Haradasa deyək ki, o da olur, amma tam o da deyil. Hər halda söhbətə qoşulduğunuz üçün minnətdaram. Mən minnətdaram, çox sağ olun. İnşallah sabah da görüşəcəyik, ola bilər hətta burada da olaq, anons verirəm. Olmaya da bilərəm, amma hər halda gün ərzində verilişlərdə olacaq, ola bilər burada da olaq. Və bir klipinə sizlə sağollaşmaq istəyəm. İnşallah siz deyən kimi nəsə bir şey dəyişiklik olar şəxsən. İkinci bura verilişə gələndə mən şəxsən gəlb özüm sizlə görüşərəm. İnşallah. Sağ olun. Hə, belə. Bu da gözəl bir klip idi. Çoxdan belə kliplərə baxmıram. Xoşuma gəldi. Hə, bir daha nömrəmizi xatırladıram. 0244-4-11-99. Ülkər xanım deyəsən xəttədir. Alo. Alo. Axşamınız xeyir. Axşamınız xeyir. Eşidirəm. Mən bürcüm haqqında məlumat almaq istəyirdim. Nə bürcü? Balıqlar. Hansı il? 95. 95. Bəli. Qabanili balıqlar bürcü, eləmi? Bəli. Konkret nə istəyirdiniz? Sadəcə ümumi istəyirdiniz. Balıqlar bürcü. Balıqlar bürcü, bax, bu hal-hazırda yanvar, fevral, mart, hətta aprelin ortalarına qədər sizin üçün yaxşı dövrdür. Yaxşı dövrdür. Siz məktəblisiniz də yəqin ki? Qutarmışam. Qutarmışsınız,
Bu ərəfələr indi bilmirəm sizin məramınız, məqsədiniz, nə planınız var. Bax bu ərəfələr sizin üçün şanslı vaxtdır. Çünki aprelin ortasından sonra və may biraz o boşluq yaranacaq. O boşluqdan boşluğa qədər nəyəsə hansısa bir məsələdə oturuşmalısınız ki, planlarınızı həyata keçirmək istiqamətində şansları belə deyək ki, reallaşdırasınız. Sağlamlıqla bağlı bu fevralın birinci yarısı üçün biraz soyuqdan özünüzü qorumalısınız. Xüsusən də bronxlar, soyuq su içmək olmaz, sitrus meyvələr bəzilərini yemək olmaz sizə. Çünki soyuqlanma ərəfəsidir. Həmin o yəni soyuq gətirə bilən istənilən belə deyək qidadan, istənilən mühitdən uzaq olmalısınız. Yalnız bu ərəfədə 1-15 fevral, 1-14 fevral arası. Və salam, belə yəni il ümumi belə öz axarı ilə gedəcək. Aha, bir də ki, sizdən mən ümumilikdə bürcümlə bağlı kimdən uyğunlaşmaq bu barədə sizdən. Nə ilə? Bir də deyək. Uyğunlaşmaq barəsində. Kimsə var? İndi kimsə var. Sizin bürcün kimlənsə uyğunlaşmasını soruşmursunuz? Bəli. Nə, sevgi mənasında yoxsa dost? Ümumi dost. Yo, dost ayrıdır, sevgi ayrıdır. Ona görə deyim ki, kimsə həyatınızda varsa, məsələn, demək olardı. Bayaq dedim də, su ünsürlər, balıq, xərçəng, əqrəb. Bunlar daha bir-birini daha yaxşı cəzb eləyirlər, anlayırlar. Ondan sonra torpaq ünsürlər ikinci dərəcəlidir. Buğa, qız, oğlaq bürcündən olanlar. Amma yəni bunu çox belə qabartmayaq. Bu bir ilahi tövsiyə deyil, sadəcə müşahidələrdir. İstənilən insan indi tutaq ki, siz balıq bürcüsünüz, biri qostu, odun sürüdü, o demək deyək ki, ondan uzaqlaşasınız. Yəni, hər bir kəs Allahın bəndəsidir. Allah hər bir kəsi sevə-sevə gözəl yaradıb. Yəni, onu bürc çərçivəsində salıb bu bürcdür. Bəzən o sırf bürcdən yanaşan insanlara inciməsinə, mən deyirəm, bunlar xəstə təfəkkürüdür. Yəni, sırf hansısa, məsələn, bəziləri oldu, filan rayonda xoşum gəlmir. Filan rayona qız vermərəm, filan kəndə qız vermərəm. Hər bir rayonda var, özünüz bilirsiniz. O düzgün deyil. Tam o cür yanaşmaq da olmaz. Yəni, insanlar dəyişir, dünya dəyişir. Yəni, o dar çərçivədə düşünməyək. Hansı bir üçün o dediniz, mən də dedim. Astrologiyanın dili ilə dedim. Amma astrologiya təkcə həyat astrologiya deyil. İnsanın özün iç dünyası var. Dünyanın dərk olunması üçün bu qədər proseslər var. Yəni, onu tək bir üçün eləməyək. Yəni, tək siz yox, tamaşaçılarımızın hər biri qoy onu anlasın ki, nəyisə çərçivəyə salmaq olmaz, bir pəncərədən baxmaq olmaz. Və mən istəyərdim, mövzumuz haqqında da bir-iki kəlmə deyəsiniz. Sizcə indi Leyli və Məcnun məhəbbəti var mı? Neytralam mən bu barədə. Yaxşı, sağ olun qoşulduğunuz üçün, yuxunuza haram. Bir də... Aha, 23 mart 88-ci il SMS göndəriblər. 23 mart deməli Qoç bürcü əjdaha ilə. Aha. Onu xatırladım ki, indi sabah gün ərzində baxın kanal isə sırf astrologiya ilə bağlı çox gözəl söhbətlərimiz oldu. Verişlərin adını demirəm ki, özünüz izləyib görəcəksiniz. Şübhələndiyiniz hansısa veriş varsa orada yəqin baxarsınız. İlin aparıcı bürcü Şir və Qoç bürcüdür İlan ilinin. İlan ilində fevralın 10-undan başlayır. Sırf astroloji il, astronomik il. Yəni fevralın 10-undan gələn il yanvarın 28-nə qədər davam edəcək. Yəni bu zaman kəsiyinə düşür bu İlan ili. Həmin ilin aparıcı bürcü Şir və Qoçdur. Bu da o deməkdir ki, indi 23 mart da Qoç bürcüdür. Daha şanslı, daha belə deyək ki, bəxti gətirən olacaqlar, daha uğurlu zaman kəsinə düşəcəklər, amma məsuliyyətləri də artacaq. Yəni, belə deyək ki, komandan seçiləndə təkcə onun rəhbər olmağı azdır. Yəni, həm də məsuliyyəti artır. Yəni, onu nəzərdən qaçırmaq olmaz. Yəni, belə. Zaqatala'dan deyəsən, Müsrət bəy zəng eləyib. Alo? Alo? Alo, axşamınız xeyir. Axşamınız xeyir. Mən bu 300 ili buğadır üçün mən bilmək istəyərdim, bu nə gözlənilir belə. Siz hansı işdə çalışırsınız, bilmək olar? Mən elektrik işində çalışırım.
Öküz ili buğa bürcü. Nadir illərdəndir ki, bir-birini tamamlayandır. Adətən siz düşüncələrinizi, fikirlərinizi içəridə saxlayan adamsınız. Siz öz sirrlərinizi deməsəz heç kim bilməz. Yaxşı dostlar olur. Planları adətən həyata keçirəndə yalnız bilirlər. Kişi xarakterli, güclü insanlar olur bu öküz ili buğa bürcündən olanlar. Bəzən ətrafda onlara soyuq yanaşırlar. Deyirlər, soyuqdur, qara qabaqdır. Adama yovuşan deyil, amma əslində belə deyil. Zaman gərək yetişək, son göstərəsiniz. Proqnozlara gəlincə, buğa bürcü haqqında bayaq dedik. Yəni, ilin bu yanvar, fevral, mart dövrünü çıxmaq şərti ilə il sizə kifayət qədər uğurlu görünəcək, uğurlu gələcək. Yəni, bu ilk 3 ayda bir qədər, belə deyək ki, riskli işlərə, yeni işlərə başlamağa dəyməz. Məsələn, hansısa bir şey görmək üçün ciddi məbləğdə riskli kredit götürmək olmaz. İş yerini dəyişmək olmaz. Üslubu dəyişmək olur, amma iş yerini dəyişmək olmaz. Bu, yəni, ağır fəsad verə bilər. Yəni, cəmi 2 ay səbr eləsəz, yəni, indiki mövqələri əlinizdə saxlamaq şərti ilə ilin sonrakı dövründə bunun bəhrəsini görərsiniz. Hər halda indi bu proqnozdur. Amma insanın özünün də fərdi bir fəaliyyəti var, yanaşması var. Yəni, bundan ibarətdir sizə deyəcəklərim. Və ənənəvi sualımı deyim ki, yəni mövzumuza münasibətinizi bilmək istəyərdim. Valqanlar, bizə də toxundular, bir neçə indi fikir bildirdilər. Amma mən o oğlanın fikrinə razı deyiləm ki, deyir ki, mənim o puluna, pulardır. Yəni, hər kəsin öz fikri var. İndi bəl. Hamını da yeni tutmaq olmazdır. Yəni, indi o pula da şirinkənlər var, amma təmiz sevgisi olan insanlar da çox. Yəni, hamını yeni tutmaq düz deyil. Yəni, siz yaşınız neçədir? Neçədir siz? 26. 26, hə, özünüz gəncsiz də. Yəni, nə deyə bilərsiniz? Məsələn, mən istəyərdim, sizdə gözəl sözləri olur və mən bildiyimə görə öküz il buğa bürcü çox yaxşı lətifələr də bilir və çox yaxşı tövsiyələr də var. Hətta bəzən məclislərdə yaxşı sağlıq deyənlər də onları olur. Mən istəyərdim sizin o fikirlərinizi biləm. Nə tövsiyə edərdiniz? Tutaq ki, mən yoxam, sizsiz burada. Nə deyərdiniz cavanlarımıza, gənclərimizə? Valla tövsiyə deyəndə... Evlisiniz siz özünüz, yoxsa? Mixayət Subay. Subay üçün demək ki... Elə bunlarım, elə... Mən əsas mehribancılığım və mehribancılıq olan yerdə məndə, hörmət olan yerdə sevgi də olacaq. Hər bir şey olacaq. Çox sağ olun. İndi bir klipə yenə qatılaq, baxaq. Verilişimizə davam edək. Hə, belə, Şakira xanım. Nömrəmizi bir daha xatırladıram. Artıq verilişimiz sona lap yaxınlaşır. Lap balaca bir 6-7 dəqiqə qalıb bəlkə də. Bəlkə də biraz da çox. 0-244-4-11-99. Bu, Allah rəhmət eləsin, Yaşar Nuri bizim müəllim olub, sevimli müəllimimiz olub. Həmişə söhbət zad eləyirdik. Deyir ki, mən uşaq vaxtı bir qız sevirdim, deyir, gedirdim qarın içində, deyir, 4 saat belə balkonun altında gözləyirdim ki, qız nə vaxtı balkona çıxıb zibil tökəndə onu görüm. Deyir, həmişə eləyirdim, onu bir dəfə görmək üçün, bir dəfə pərdədən evdən bu tərəfə keçirməyini görmək üçün gözləyirdim. Çünki onsuz mənə rahatlıq yoxdur. Görəndən sonra deyirdim, o xay. Və dedim, sonra nə oldu? Deyir, sonra nə olacaq, evləndim. Yəni, sevdiyinlə evlənib, bax, hər kəsə mən belə bir sevgi arzulayıram. Arzulayıram və sevgini siz o qədər dərk olunmaz bir haldır ki, bu sevgini gərək insan dəyərləndirə, qiymətin bilə dəyər verə. Zəngimiz var deyəsən, Tərtər rayonundan. Alo. Bəli. Axşamınız xeyir, təbunə. Axşamınız xeyir. Kim idi danışan? Şahbazov Nuran, Tərtər rayonu dedim kəndi. Salamlayıram. Sağ ol. Mən bürcümlə bağlı, bir də ilimlə bağlı görüm. İçəri olacaq bir ilçəri olmayacaq. İnşallah. Onlar, deyin biz biləkdə, ili bürcü bilmirik axı. İlim
Memur ildir, səhvələnməmişsə. Neçənci il? 1992-ci il. Aha, qara memur. Bürcüm də işir, avqustun biri. Aha, gözəl. Nə oldu, Fuad oldu? Nuran. Ha. Deməli, Şir Bürcü Meymun ili. Hə. Yaxşı, sağ olaşaq. Bütün o Tərtər rayonuna, Tərtər rayonu Seyidimin kəndinə burdan mən xüsusi salamlarımı çatdırıram. Hamıya salam deyin. Və sağ olaşaq, qoy mən sizin suala cavab verəcəm. Oldu, sağ ol. Hə, Şir Bürcü. Əvvəldə dedim, axı, Şir Bürcü ilin aparıcı bürcüdür. Çünki bu il fevralın 10-u bazar gününə düşür və bazar gününün aparıcı planeti Günəşdir. Günəşin də himayəsində Şir biraz da qoç bürcüdür. Yəni, Şir aparıcı bürcdür. Ona görə də yəni, komandan olardı. Şir Bürcü əslində ən əzəmətli bürclərdən biridir. Yəni, Günəşin himayəsi. O biri planetlər Günəşin ətrafında fırlanırlar. Sadəcə olaraq daha təmkinli olmalıdırlar. Şir Bürcü istəyir daima belə deyək, dikdə eləsin, insanlar onun ətrafına birləşsin və bir od ünsürlərinin hamısında var, amma Şirdə xüsusə var ki, mən haqlıyam, ancaq mən deyən doğrudur. Yəni, o cür yanaşmasınlar. Meymun da biraz oyunbazdır. İlanla meymun, bayaq dedim, bir-birinə mani olan heyvanlar deyil. Yəni, ilan ili sizə il kimi mani olmayacaq. İlin aparıcı bürcü də Şirdirsə, deməli, sizin üçün o qədər də fəna deyil. İl yaxşı olacaq. Sadəcə olaraq tutduğunuz yol ədalətli olmalıdır, tutduğunuz yol həqiqətə söykənməlidir və situasiya uyğun olmalıdır. Mən deyəsən, sizinlə sağollaşmalı olacağım. Artıq, necə deyim, mən Bakıda da televiziyada veriliş aparam, amma şəriklə aparam və ilk dəfə bu tarixə yazılmış bir şansdır ki, bu verilişdə, Kanal S-də mən ilk dəfə olaraq fərdi qaydada müəllif kimi veriliş aparası oldum. Hər bir kəsə minnətdarlığımı bildirirəm. Şəkiyə, bu yaxın regionlara, bizi dinləyən, izləyən hər bir tamaşaçıya dərin minnətdarlığımı bildirirəm ki, mən bugün burada tək qoymadınız, izlədiniz və mən də boşuna danışmadım. Yəni, inşallah ola bilsin ki, proqnoz vermirəm, ola bilsin ki, sabah da bu vaxt burada olduq. Olmasam, yəni inciməyin, amma yəni hər halda ola bilsin ki, bir neçə problem var, onu həll eləyək inşallah və bir gözəl kliplə verilişimizi tamamlayaq. Sağ olun, gecəniz xeyrə qalsın.